Salam xoş gördük dəyərli Cəbhə TV izləyiciləri. Yeni bayramdan sonra yeni həftənin, yeni həftə demək iş günüdür, birinci iş günüdür. Hamınızı salamlayıram. Keçmiş bayramlarınız mübarək olsun. Bu gün də Cəbhə TV-nin efirində gündəm məsələlərini müzakirə edəcəyik. Qonağımız isə Ümid Partiyasının mərkəzi aparatının rəhbəri Taliyə Əliyevdir. Taliyə bəy, xoş gəldiniz. Hoş gördük Vəliyyət bəy, xoş gördük dəyərli Cəbhə TV izləyiciləri. Sizin də keçmiş bayramlarınız mübarək olsun. Təbrik edirəm. Yeni iş həftəsidir. Sizə də uğurlar arzulayıram. Yeni ilk günü biraz məsələn mənim özümdə bu geri günlerinden sonra birden bir işe çıkmamız adaptasyon problemi yaradır ama imam olarak. O zaman izazenizden ben de hem sizi hem de değerli izleyicilerimizin bayramdan sonraki yeni iş haftası münasebetine tebrik ederim ve işlerinde uğurlar arzularım. Özüm beden size. Teşekkür ederim. Talep Bey ile başlayalım. Gündem değildi. Gündemin esas mevzusu Rusya Telegram kanallarında böyle bir məlumat yayıldı. Sözü adına da deyim. Şok Telegram kanalı var Rusya'da. Fakat məşhur kanalda izleyicilerin sayı da çoxdur. Hətta mən bildiyimə görə Azərbaycanlılardan da mən özüm bezdirəm o kanalları. Orada belə bir məlumat yayıldı ki, bu Krakus City Hall'da baş verən terror hadisəsindən sonra bilir o həm yerimizdə Emin Ağalarova məxsus bir nizarət mərkəzidir, böyük bir həm konsert salları var və orada bir terror hadisəsi baş verdi. Kifayət qədər böyük sayda itkilər oldu, yaralanlar oldu. Yani belə bir məlumat yayıldı ki, artıq bu məsələdən sonra Rusiya dövləti miqrantların ölkədən çıxarılması prosesinə başlayır artıq. Bu məlumat bizim də orada Azərbaycanlılarımız yaşayır, həmvətənlərimiz yaşayır. Qeyri-rəsmi məlumatlara görə 3 milyona yaxındır orada olan Azərbaycanlılar. Bu bir növ belə bir narahatçılıq yaradır. Necə düşünürsünüz? Ümumiyyətlə bu miqrant məsələsi problemi bizə də təsiri olacaq mı? Azərbaycanlıların oradan çıxarılmasını gözləyə bilərik. Nə baş verəcək ümumiyyətlə? Fırat bəy, ilk öncə Crocs City Hall'da baş verən hadisə ilə bağlı rəhmətə gedənlərin doğmalarına, yaxınlarına Allahdan səbir diləyərək özlərinə rəhmət arzulayıram. Və biz Ümid Partiyası olaraq elə hadisənin yayıldığı ilk gün, ilk axşam Rusiyada hələk olanlarla bağlı partiya adından öz başsağlığımızı da verdik. Biz hesab edirik ki, imperiya xislətli dövlətlər olur, siyasətçilər olur, diktatorlar olur, heç bir xalq terrorsu deyil, heç bir xalq belə deyək də sonuna qədər, birinci insandan sonuncu insanına qədər yəni lənət-lənəsi bir millət xalq deyil. Təəssüflər olsun ki, bugün Rusiyada baş verən hadisələrdə sizin də qeyd etdiyiniz kimi bizim həm vətənlərimizin şəxsi biznesi olan obyektdə baş verdi və dünyasını dəyişənlər arasında Azərbaycanlılar da vardı. Hı. Yəni, fərq eləməz, yenə deyirəm, hər bir insan idi, hər birinin günahsız yerə ölməsi biz iki hesab edirik və buna görə də həyatını itirənlərə Allahdan rəhmət, onların doğmalarına, yaxınlarına və bütün Rusiya xalqına biz başsağlığı verdik Ümid Partiyası olaraq və hesab edirəm ki, heç bir insan bir məsum insanın başına gələn faciədən sevinməməlidir, əksinə kədərlənməlidir. Amma eyni zamanda nə yazıqlar olsun ki, bu günlərin o məsum insanların dövləti olan Rusiya dövləti başqa bir coğrafiyada məsum insanları, bəli, uşaqları, qocaları, qadınları, heç bir sadaladığım sosial kategoriyalara diqqət etmədən, fərq qoymadan hamısını bombalayır, məhv edir və hətta elə bildiyiniz kimi Crocs City-də məlum o terror hadisəsi baş verdikdən sonra artıq Rusiya tərəfindən Ukrayna istiqamətində uzaq mənzilli raketlərdən və ballistik raketlərdən də istifadə olunmağa başlayıb ki, burada da hədəf əgər əvvəllər daha çox Ukraynanın hərbi təyinatlı obyektləri, strateji müəssisələri hədəf götürülsə, indi bu böyük şəhərlərin demək olar ki, yaşayış məntəqələrinə atılması qədər artıq müharibədə bir yeni bir amansızlığın, yeni bir qəddarlığın biz şahid oluruq. Konkret sualınıza gəldikdə, mən dərdim ki, təəssüflər olsun ki, bu Rusiyanın imperiya çevrildiyi tarixdən, imperiyanın uzqarlarından yaşayan xalqlara qarşı, xüsusə də vaxtilə müstəmləkəsi olub, sonradan müstəqillik qazanmış qonşu dövlətlərə qarşı siyasətində biz miqrantlara münasibətdə hər zaman belə bir aşağılayıcı dövlət siyasətinin şahidi oluruq. Mən izazənizdən bilir ki, statistik məlumatları səsləndirmək istəyəcəm. Elə biləm ki, dəyərli izləyicilərin üçün də maraqlı olacaq ki, bugün
Rusiya istəsə də belə miqrantlardan imtina edə bilməz. İmtina edə bilməməsinin başlıca səbəb ondan ibarət ki, Rusiyanın böyük dövlət olduğunu, yəni ərazi baxımından bunu hər kəs bilir, dünyanın ərazisinə görə birinci ölkəsidir, 17 milyon kvadrat kilometrdən də geniş bir əraziyə malikdir. Ölkənin 146 milyon 400 minə yaxın vətəndaşı var və bu mövzu bilirsiniz, siz nə qeyd elədiniz kimi son günlər maraqlı müzakirə prezidentlərlə olduğundan bugün də elə bir dəyərli bir dostumuzla bu barədə müzakirə eləyəndə maraqlı bir söhbət alındı aramızda. Mən bu rəqəmi Rusiyanın rəsmi saytlarından götürdüyümü bildirdim ki, 146 milyon. O dedi ki, yox, bu 138 milyona qədər azdır. Səbəbi də, sən demə necə ki, bizim 2 milyon vətəndaşımız, 3 milyon vətəndaşımız Rusiyada yaşayır. Rusiyanın da bir o qədər imkanlı vətəndaşları Avropada yaşayır. Yəni, bu rəqəmlərin özü də inandırıcı görünür. Niyə mən deyirəm, Rusiya istəsə də miqrantlardan imtina eləyə bilməz? Çünki bugün bu yaxınlarda Rusiya Prezidenti Vladimir Putin'in açıqlaması olmuşdu ki, Rusiyada 10 milyon miqrant yaşayır. Və bu 10 milyon miqrantla bağlı da Rusiya Əməkçi Miqrantlar Həmkarlar İttifaqının sədri Renat Kərimovun da bir açıqlaması olmuşdu. Bu yaxınlarda diqqətimi çəkdi, mən izləyərkən bu məlumat ki, bu miqrantlardan 2 milyonu deməli, miqrant kartı ilə Rusiyada qeydiyyatda olmuş miqrantlardır. 1 milyon təqribən miqrant da Avrasiya İttifaqından olan ölkələrin vətəndaşlarıdır. Belarusiyanın, Qazaxıstanın, Qırğızıstanın və digər Avrasiya İttifaqına üzv olan ölkələrin vətəndaşlarıdır ki, bunlara da tələb şamil olunmur. Yerdə qalan 7 milyona yaxın miqrant isə miqrasiya kartı olmayan insanlardır ki, Rusiya kimi nəhəng bir ölkədə də, həm də Rusiya biz bilirik ki, nəhəng bir kriminal ölkədir. Burada cinayət aləmi bir dövrünə məhsul qədər zəngin avtoritetlərlə, kriminal dairələrlə zəngin olan bir ölkədir ki, burada da miqrantların bu səbəbdən üstünlük təşkil etməsi var. Yenə mən Rusiya əməkçi miqrantlar Həmkarlar İttifaqının sədri Renat Kərimovun sözünə demək istəyirəm ki, Rusiyanın hazırki qanunvericiliyinə görə miqrantların qeydiyyata durması ilə bilavasitə miqrantları evində qeydiyyata salmalı olan Rusiya vətəndaşları qanunvericiliyinə müraciət eləməlidir aidiyyət qurumlara. Onlar isə özlərinin belə bir aşağısı olacaq işlə üzə qoymaq istəmirlər, buna lüzum görürlər. Bəli, çöldən çölə iş görürlər, yəni qanunləşdirmirlər və belə olan halda da miqrantların Rusiyada qeydiyyata aparılmır. Düzdür, indi son zamanlar, xüsusən bu terror hadisəsindən sonra miqrantlara qarşı Rusiyanın dövlət siyasətində də, ictimai fikirdə də bir total baskı yaranıbdır və bunun da indi irəliyən dəqiqələrdə izahına mən çalışacağım ki, daha çox diqqəti çəkək. Çünki burada yenə deyirəm, məqsəd Rusiya dövlət siyasətində miqrantları sonuncu nəfərinə qədər ölkədən qovmaq deyil. Əksinə, miqrantların üzərində dövlət baskısını təşkil etməklə həm Rusiya xalqının hazırki mərhələdə hakimiyyətin arxasında toparlanmasına hesablanmış bir siyasət. Çünki miqrantlardan həqiqətən də, yenə deyirəm, bunlar bir hissəsi, deyirəm ki, bu 10 milyon miqrant, Rusiyada 10 milyon vətəndaşın, ortalama belə deyək də, 5 milyon nəzər alsaq ki, bunlar ailədir, ailənin üzvləri var. Milyonlarla Rusiya vətəndaşı üçün icarədardır. Mənzil gəlir mənbəyidir. Gəlir mənbəyidir və bundan əlavə Rus işçi qüvvəsidir. Tamamilə doğru qeyd edirsiniz. Bu işçi qüvvəsi də Rusiyanın kiçik və orta ticarət və xidmət sektorunda birbaşa iştirak edən insanlardır. Bəli. Bu insanlar Rusiyada əsasən bu iki sektordadır. Ticarətdə və xidmət sektorunun kiçik və orta sahəsində və əksəriyyətdə işçi qüvvəsi olaraq, yəni adlar üstündədir, əmək miqrantlardır. Çalışırlar. Amma Rusiya bu baskını etmənin dediyim kimi həm miqrantları, o deyir, həm suçlu, həm də haqlı bir imizin formalaşır dövlət öz ətrafında. Daxili bazara bəli, həm öz vətəndaşlarını hakimiyyətin ətrafında toparlamaq istəyir, həm də miqrantlara qarşı sərt cəzaları artırmanın yanaşı, həm də miqrantlara qarşı belə deyək də, maliyyə sanksiyalarını artırırlar. Bax, deməli, keçən ilə qədər Rusiyada bir ay əmək miqrantı üçün aylıq ödənişi 6400 rubl idisə, bu ildən bu qaldırıb 7500-ə. Yəni, bir ildə bir miqrant işçi 90 min rubl Rusiya dövlət büdcəsinə əlavə gəlir verir. Əgər Avropada miqrant olan insanlar iş tapana qədər
dövlət tərəfindən sığınacaq evlərində yerlə təmin olunursa, onlara aylıq adam başına düşən ərzaq payı ayrılırsa, Rusiyada belə bir şey yoxdur. Miqrant, belə deyək, o cəngəllik qanununda yaşayan canlı kimi bir şeydir. Getdin düşdün Rusiyaya, sən orada yaşamağını da özün fikirləşməlisən. Həyatda qalmaq. Bəli, həyatda qalmaq üçün tamamilə doğru. Yəni, bütün müzadirəni özün etməlisən. Yəni, Rusiya dövləti nəinki arxanda durur, bunun əvəzində dediyimiz kimi, sən iş tapsansa, sənə həmən o 7500 manatlıq miqrasiya kartı üçün ödəniş etməlisən. Bu sənədlərin hazırlanması üçün qanun analizindən tutmuş, ta parmaq izinə qədər, bütün prosedurları keçənə qədər yenə də dövlətə sən ödəniş etməlisən. Yəni, Rusiyanın müəssisələri, Rusiyanın dövlət qurumlarının və özəl sektorunun ki, Rusiyanın vergi ödəyicilərdir, Rusiyanın belə deyək də, iqtisadi həyatının bir parçasıdır. Sən onlara pul ödəməlisən, miqrant olaraq. Bir şey də var da, Tarif Bey. Məsələn, mən Bakıda deyə rahat olaraq tanışıqlarım. Mənim qohumum vardı, 70 dürüst deyil, sürgeyliyyat çıxıyor. Fəzi gizlə, şəhərə çıxmadı. Deyirdi, evə gəlir, işte, evə gəlir. Bəlkə 7 milyon danışdıq. Həmən o 7 milyondan gedir. Burada biz siz təhlükəli olan nədir? Niyə həm də bayaq biz başqa bir ifadəni işlətdə? Bu bizim Rusiyaya elə anlaşılmasın ki, ya sevgimizin, ya nifrətimizin təzahürü olaraq danışır. Biz sadəcə olaraq gerçəkləri danışmaq istəyirik. Rusiyanın bu günləri həm də böyük kriminal ölkə ona görə adlandırdıq ki, orada 7 milyon, əgər belə deyək də, qaçaq olan insanlar yaşayırsa, biz elə öz həmvətənlərimizlə barədə işləyirik. Düzdür, bizim biraz öz insanlarımızı tutmaq kimi yüksək mənəvi dəyərlərimiz olduğuna görə Azərbaycanlılara o qədər də girişə bilmirlər. Yəni, adətən biz eşidirik ki, Rusiyada, Ukraynada, digər MDB ölkələrində daha çox Azərbaycanlı Azərbaycanı qətlə yetirdi. O da oradakı yox, Azərbaycandakı hansısa söz-söhbətlərin uzantısının geri buralara çıxmasına qədər olan xoşa gəlmə hadisələrin nəticəsidir. Amma başqa millətlərdə miqrantlar həm də insan alıverinin qurbanı deməkdir, qeyri-qanun miqrantlar. Yəni, Rusiyada kriminal aləminin çiçəklənməsinin bir səbəbi də budur. Miqrantlar həm də orada, belə deyək də, o qumar oyunlarının, hansı ki, Rusiyada bu legaldır, amma həm də onların qurbanına çevrilə bilir. O legal olanda gəlir əldə edəmək. Bəli, yəni, qeyri-qanun miqrantlar sizin də sadaladığınız və bizim də toxunduğumuz bu məsələlərin hamısının fonunda olan məsələdir və digər bir məsələ, bu dalga nəyə gətirir, çıxarılır? Deməli, dünənlərim istənilən bir şəxs gedirdi Rusiyanın istənilən bir şəhərində, bir vilayətində müvəqqəti qeydiyyata dayanırdı və orada belə deyək də, miqrant kimi yəni ən nümunəvi vətəndaşlardan, insanlardan danışaqdı. Rusiyanın bir parçasına çevirdi. İndi Rusiyada xüsusən Əmək Nazirliyinin tərəfindən təklif olunan yeni qanunvericiliyə miqrantlarla bağlı düzəlişlər belə bir yenilik var. Bu yenilik də ondan ibarətdir ki, Rusiyaya işçi gətirən şirkətlər həmən o işçi ilə bağlı, miqrasiya ilə bağlı prosesi həm də özləri tənzimləyirlər. Məsəl üçün, bu günlərim Rusiyada bir neft şirkətində işləməyə gedən bir xarici ölkə vətəndaşı sabahlarım o şirkətdən çıxıb Rusiyanın başqa bir yerinə getmək istəyirsə 15 günü insan deportasiya olunur. Bu xəbəri oxuyandan sonra mənim yadıma Rusiyanın feodalizmdən birbaşa komünizmə keçidindən yenidən sərt keçid. Bəli, yenidən belə deyək də, o yarımçıq sosializmdən feodalizmə qayıdış edir. Bəli, yəni necə bir insan, xüsusən də xaricilər gəlir ölkədə yalnız bir müəssisədə çalışa bilər? Bu vətəndaşları mənə də gəlir ki, miqrant olanda nə olar? Onun bəli, insan və vətəndaş hüquqları var. Bu sənin ölkəndə vətəndaş hüququndan faydalanmaya bilər. Amma onun insan hüquqları var ki, onun hər kəs sərbəstliyi tanınmalıdır. Evet. Rusiyanın qanunlarına, xüsusən də ictimai təhlükəsizlik qaydalarını pozmadan insanın... Əmək miqrant kimi tanıyırsansa, o digər hüquqlarında tanınmaz. Bəli, amma bu yeni gözlənilən düzəliş olduqdan sonra buradan Rusiyaya konkret iş tanıcı gedən əməkçi miqrantların işini dəyişməsi, yaşayış yerini dəyişməsi artıq onlar üçün sus sayılacaqdır ki, və bunun da müqabilində ən təhlükəli olan odur ki, insanlar deport olunur və deport olmanın yanaşı, həm də onlar hüquqi məsuliyyətə cəlb olaraq Rusiya türmələrinə salınır. Yəni, dediyiniz bu məqam əslində çox ciddi məsələdir. Bu, o, qanunsuz miqrantların sayının artmasına daha çox xidmət edəcək. Nəyə ki, gedən adam düşməyəcək. Bəli, çünki düşəcək artıq onu hərəkə sərbəstliyini... Turist kimi gedəcək, amma işləmək üçün gedəcək, iş. Yəni, Azərbaycandan söhbət gəlsə, konkret Azərbaycan 90 gün müddətində
Vizasız rejimdir. Ama sizin dediğiniz kimi de bu orada qeydiyyatda durup işləsə daha yaxşıdır. Həm özü üçün, həm yeri gələndə Rusiyanın dövləti üçün. Ama yine deyirəm, Rusiya dövləti sanki bu məsələdə maraqlı deyil. Migrantlardan imtina edə bilmir, çünki ölkə bazarında bir işsizlik yaşanır. Qəsə, belə deyək də, ölkənin ərazisinin böyük problemi var. Bəli, işçi problemi var. Və bəyəqlərin, mən bir rəqəm dedim, 7-8 milyon. Bu, həm də orta, belə deyək, sinifin Rusiyanın tərk eləməsidir. Müəyyən bir intellektin Rusiyanın tərk eləməsidir. Acizə biz Rusiya qarşı sanksiyalar tətbiq olunandan sonra Ermənistanda bu sahədə xeyli Rus miqrantların, belə deyək də, artması ilə bağlı məlumatları eşitdik. Rusiyadan gələn ermənilərin sayılması. Həm ermənilər ola bilər, həm ermənilərlə yanaşı Rus və digərlər. Çünki Rusiyada faqqı o biznesi inkişaf etdirməyə şərait yoxsa, onlar ölkəni tərk edir və əvəzində ölkədə kimə qalır? Uşaqlar, qadınlar, əmək qabiliyyətini itirmiş Rus vətəndaşları və ya dövlət qulluğunda çalışanlar. Və bu boşluğu, yenə deyirəm, xidmət və ticarət sektorunda kimlər tutmalıdır? Heç şübhəsiz ki, miqrantlar. Və Rusiya isə o miqrantlara hüquq tanımaq istəmir. Əksinə, özünün ənənəvi qaba siyasəti ilə miqrantları borçlu çıxardaraq onların üzərində öz belə deyək də, qeyri-insanı, qeyri-humanist siyasətini davam etdirir. Çox bir maraqlı bir məlumat var burada. Deyir ki, artıq həmin o bayaq dediyim Şot Telegram kanalında yayılıb məlumat ki, artıq Rusiya qvardiyası və polis reytlərə başlayıb və bir ondan çox bazarda işçiləri saxlayıblar. İnternetdə yayılan görüntülərdə, düzdür, bu görüntülər mənim qabağıma çıxmayıb, bu məlumatın özündə də yox idi əslində bu görüntülər. Amma informasiya belədir. İnternetdə yayılan görüntülərdə binaların yaxınlığında, yəni hansında ki, miqrantların yaşadığı çoxluq təşkil edən binalar var, hüquq mühafizə orqanlarının əməkdaşlarının xidmətdə olduğu göstərilir video görüntülər yayılıb. Vidberies əməkdaşlarının qeyd etdiyi kimi əməliyyatçılar kimin hərbi qeydiyyatda olduğunu və hərbdən yayındığını da yoxlayırlar eyni zamanda. Yəni, əslində o məqsədlə dayandılar, həm də miqrant olduğunu yoxlayırlar və miqrantları deport edirlər də. Birincisi, informasiya bunu deyir. Ümumiyyətlə, necə düşünürsünüz? Rusiya bu informasiyadan, o daxili istimaiyyətə hesablanmış məsələ tam aydındır. Amma həm də bunu ilə digər dövlətlərə təzyiq imkanı kimi istifadə edə bilərmi? Misal üçün biz bilirik də, məsələn, bizdə bir Azərbaycan, 2 milyona yaxın Azərbaycanlı var, digər ölkədə ümumi 10 milyon, yəni kifayət qədər böyük bir əhli sahibdir. Bu, digər ölkələrə kifayət qədər böyük təzyiq imkanıdır həm də. Siz, Vülay bəy, razıyam sizinlə. Rusiya miqrant problemindən ölkələrə məqsəd yönlü sürətdə təsir eləməsi. Bilirsiniz ki, son günlər, hətta Peskov biraz da cuşa gələrək, qardaş erməni xalqı adlandırdı və bildirdi ki, Ermənistandan daha çox erməni Rusiyada yaşayır. Yəni, ermənilərin ən böyük elə yaşadığı ölkə Rusiyadır. Və bunun ardınca onları Ermənistana qarşı bir təhdid qozur kimi istifadə edilə biləcəyini bildirdi. Biz zaman-zaman Azərbaycan-Rusiya münasibətlərinin gərginləşməsi fonunda oradakı Azərbaycanlıların deport olunması, Azərbaycan məhsullarının Rusiya bazarına çıxılmasının qarşısının alınması, xüsusilə də Taxtaşalban istiqamətində Rusiya məhsullarının Azərbaycana gəlişi ilə bağlı müəyyən məhdudiyyətlərin tətbiq olunması kimi Rusiyanın Azərbaycana və o cümlədən digər qonşu dövlətlərə təsir və təhdid rıçaqlarından ibarət olduğunu bilir. Amma gördükdə bu günləri qeyd elədiyim kimi Rusiyanın özü miqrantlara möhtac bir vəziyyətdədir. Ona görə də bütün miqrantların çıxarılması faktını mən real hesab eləmirəm. Amma burada xüsusən miqrantlarla bağlı iki, daha doğrusu üç problem görürəm. Mən birini bayaqdan danışdım ki, miqrantların nəinki hüquqlar tanımaq, əksinə onları daha da sıxaraq, belə deyək də, Rusiyada zor şərtlər altında yaşamasını davam etdirməyə razı salmaq bir siyasətə həyata keçir. İkincisi, ən narahat edici məqamlardan biri ondan ibarətdir ki, siz də toxundunuz incə, mən bugünlərin əsas aktual mövzusu olduğuna görə bu məsələ ilə bağlı bəzi media araşdırmaları dilədim ki, proses hansı istiqamətdədir. Deməli, BBC radio stansiyası ilə səfər eləmişə, Azadlıq radiosu, ikisindən birindən qarşıma çıxmışdı bu xəbər ki, bir Orta Asiyalı vətəndaşın dilindən açıqlanır ki, adam Rusiyada yaşadığı müddətdə cinayət törədib, zəlzələdən ya vəlvələdən həbsə atılıbdır və indi həmən şəxsin adında şərt olaraq Ənvər qoyur. Ənvərin valideynləri narahatdır ki, deyir, Rusiya
məhbusları Ukrayna cəbhəsinə göndərməyə məcbur edir. Və gedənlərin də xeyli hissəsinin artıq həlak olduqlarına bağlı həyəcanlı məlumatlar var. Mən də görmüşdüm, amma onun yəni, tərəfindən rəsmi təsdiq olunmadı, təbii ki, rəsmi təsdiq olunmadı. Yox, əlbəttə ki, çünki onlar elə muzlu döyüşçü kimi bir şeydir. Çünki Rusiya dövlətinin onların qarşısında heç bir hüquqi, maddi öhdəliyi yoxdur. Bunlar sadəcə olaraq Roma dövrünün qladiatorlarıdır. Yaşamaq üçünsə get döyüş. Belə bir yanaşmadır. Və üçüncüsü bu insanlarla bağlı olan problem nədir bugünlərim? Biz eşidirik də həm bayaq dediyim kimi buradakı Rusiyanın böyük kriminal bir ölkə olması həm də görürsünüz artıq prosesə Rusiyanın hüquq mühafizə orqanları da qatılıbdır. Harada miqrantlar var onların yaşayış yerlərinə, onların obyektlərinə vaxt, bu və digər formada formalarda bəli reydlərin keçirilməsi. Hətta bir neçə ay bundan əvvəl Azərbaycanlıların Peterburqda toy məclisinə basqın olmuşdu. Bəli, başqa bir şəhərdə isə yəni ad günü məclisinə basqınlar olmuşdu. Söhbət bizi nədən gedir? Gəlir üzü maskalı adamlar, insanları saxlayır, onların üstündən əşyalarını götürə bilərlər. Yəni burada təkcə miqrantların canı deyil, həm də malı təhlükə qarşısındadır ki, bugün oradakı soydaşlarımızın ləvi sürətdə Azərbaycana qayıdışı gözlənməsə də, amma dediyim hər üç istiqamətdə onların problemi çıxa bilər və heç şübhəsiz ki, Adiyyatı Azərbaycan qurumları, xüsusilə də Xarici İşlər Nazirliyi, Azərbaycanın Moskvadakı səfirliyi və Rusiyanın bir neçə şəhərində də baş konsulluğumuz fəaliyyət göstərir ki, onlar Rusiya hakimiyyəti ilə müvafiq formada bir iş aparmalıdır ki, yəni Azərbaycan öz vətəndaşlarına, öz soydaşlarına sahib çıxmağı bacarır və gərəkirsə onlara da sahib çıxacaqdır. Yəni bir növ mənə elə gəlir ki, Azərbaycan, digər dövlətlər Rusiyanın bu aqressiv miqrant siyasətinə yumşaq formada müdaxilə etməlidir. Əks təqdirdə dediyim kimi, burada ən çox da üçüncü istiqamətdə, yəni miqrantların şəxsi varidatının yağmalanması kimi problemlərin özü bugün daha aktual ola bilər. Çünki yenə deyirəm, bir tərəfdən sən taciksən, terroru siz törətmisiniz, siz qara millətsiniz, terroru sizlər törədirsiniz deyib, insanların heç nədən şərlənməsi ilə həyatı təhlükə üz-üzə qaldı vəziyyətdə əmlakına dəlq qoyula bilər. Xatırlayırsınız, bir müddət əvvəl belə bir görüntü yaratmışlar, yəni müsəlmanlar terrorçudurlar deyə bir görüntü formalaşmışdı. Bu işi çıxandan sonra xüsusilə bu məsələ aktuallaşdı. Avropa mətbuatı, dünya mətbuatı, fərq mətbuatı deyək daha çox bu məsələdə müsəlman adını xüsusi vurğulayır. Sanki müsəlmanlara qarşı bir qıcıq formalaşdırmağa çalışırdı. İndi də eyni şeyin biraz fərqli bir formada Rusiyada aparıldığını həmin prosesin bir növü şahidi olur əslində. Doğru deyirsiniz, Vülayət bəy. Efirimiz başlayarkən də mən Rusiyada hələ kuranlara başsağlığı ilə bağlı məqamda toxundum. Yəni, bugün dünyada heç bir xalq terrorçu deyil. Təbii. Və bu günlərim o xalqların ki, adından terror təşkilatları yaradılıbdır, o terror təşkilatlarının o xalqlara yox, bugün dünyaya hökm eləyən, xüsusilə də belə deyək də, artıq o beynəlxalq hüququn humanizm prinsiplərini, insan haqları və demokratiya dəyərlərini göz ardı edən mərkəzləri və dövlətləri tərəfindən daha çox dəstəklənir. Bu terror təşkilatları daha çox o dövlətlərə yaraşır. Nəinki o məzlum xalqların adından istifadə olunaraq onlara sırınması. Bu bir məkirli siyasətdir, bu bir təhlükəli siyasətdir və bu mən deyərdim ki, yeni dünya müharibəsində daha çox irəliyən zamanda istifadə olunacaq böyük dövlətlərin bir-birinə və üçüncü dünya dövlətlərinə qarşı məkirli bir hərbi alətidir terrorizmdir. Yer gəlmişəm, bu dediyiniz məsələdə, məsələn, mən sizin fikrinizə tamamilə razıyam o məsələdə. Bu terroru kimlər maliyyələşdirir, silahı kim verir, hansı korporasiyaların hesabına yaranılır, hansı korporasiyaların dəstəyi ilə hətta bir növ siyasi güc sahib olurlar. Bunlar əslində bu və ya digər formada hər kəsə bəllidir. Əslində, hamı da bilir bu məsələləri. Amma yenə deyim, dırnaq arası yəni bir şey formalaşdırıb, bir zəmin yaradıb, hansısa bir milli mənsubiyyət məsələsində, hansısa bir millətin adına bunu yazmaq təbii ki, siz dediyiniz kimi, yəni bu düzgün bir şey deyil və çox təhlükəli siyasətdir, sonda əks effekti verir. Elə terrordan danışmışam, IŞİD terror təşkilatından bağlı bir foto paylaşdı. Belə deyim, bu dünya qərb ölkələrinin paytaxtlarının adları yazılan bir şeydir, IŞİD tərəfindən paylaşılıb bu, terrordan təhdid edir bu ölkələri.
Ama mən çox təsadüf hallarda, Amerika'da olan o terör hadiseler ve təsadüf hallarda görürük ki, Avropa paytaxtlarında, Qərb şəhərlərində böyle hadiseler baş verir. Xüsusilə, yine qayıdıram o fikrimə, müsəlman kimliyinin çox olduğu ərazilərdə terör hadiselerinin daha çox şahid olur. Ümumiyyətlə, yani bu cür informasiyaların biz sizinle bir dəfə düz təəssüf ki, texniki problemlere göre o informasiya həmin Efe verilişimiz gelmedi. efirə getmədi. Ama çok maraqlı bir veriliş alınmıştı. Dezinformasiyaların yayılması Elbette. ve sahte informasiyadan necə fikir formalaştırma məsələsindən bağlı bir fikir mübadiləsi aparmışdı. O değerli fikirlər səsləndirmişdi sonra da. İnşallah növbəti yayınların birinde o məsələyə İnşallah. yenidən qayıdarız sizinlə. Yani mən, şəxsən mənə göre həmin o IŞİD'le bağlı paylaşılan o foto da bir növ dezinformasiya xarakterlidir ve bütün fikir yayındırmaya çalışır. Avropa terrorundan təhdid olunur ama əksini görürük biz daha çok. Ki Müslüman ülkelerinde, Şərq ülkelerinde bu terör hadiseleri məhz o adı çəkilən o paytaxtların olan korporasiyaların əliyinə. Bizim səfirliklərə olan terör hücumları var idi. Bəli. Dünyanın ilə, tutaq ki, Britaniyada bizim səfirliyə hücum elədilər, ama nəticə Gör itibarilə, harada, Britaniyada. Britaniyada, dünyanın paytaxtı hesab olunan bir yerdə bizim Bəli. səfirliyə hücum elədilər. Yəni bu cür məsələlər biraz qarışıqlıq yaradır əslində. Yani ben biraz bundan önce de dedim, yine tekrar qeyd etmek istedim ki, təəssüflər olsun ki, bu xoşa gelmeyen haberleri biz ifadə edirik. Ama bu, yine deyirəm, azı reallıqlardır ki, ve ilerleyen zamanda biz bunu daha çok şahit olacağız ki, 3. Dünya Müharibəsi prosesinin getdikcə yaxınlaşması terror aletinden büyük devletlerin bir-birine karşı daha çok gözlemediğimiz, ağla sıkıştırmadığımız o dediğiniz paytaxtlarda baş vermesi halları çoxalacaqdır. Çoxalacaqdır çünkü yine deyirəm, hələlik bu devletler bir-birinin içerisine sızma üçün başka imkanları olmadığından bunun en yaxşı kamuflaj olmuş forması məhz müxtəlif terror qrupları adından belə teraktların törədilməsidir ki, ilerleyen zamanlarda belə halların sayı çoxalacaq, nəyə ki, azalır. Çünki terrorizmlə mübarizə artıq böyük dövlətlərin belə deyək də, işinə yaramır. Əksinə, o terrorizmin özünün törədilməsi, dediyim kimi, o böyük dövlətlərin həm bir-birinə qarşı, həm də 3-cü dünya ölkələrinə qarşı daha təsirli bir təhdid variantı kimi daha çox işe Məsələn, yarayır. Suriyada, İraqda sınaqdan çıxartdılar və yəni görünən odur ki, effekt alırlar deyə yenidən Bəli, bəli. davam eləməyə başlayırlar. Yer gəlmişkən bir məlumat var, onu diqqətinizə çatdırım. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinin rəis müavini, Qeydiyyat İmkan və Texniki Baxış İdarəsinin rəisi polis polkovniki Kamran Əliyev vəzifəsindən uzaqlaşdırılıb. Yaş həddinə görə təqaüdə göndərilib. Vilayət Eyvazovun əmri ilə deyə bir xəbər yayılmışdı. Simonyan bir açıqlaması var ki, Avropa İttifaqına üzvlük məsələsi müzakirə olunmur. Bu bəzən erməni rəsmilərinin açıqlamaları bir həqiqətən belə ironik olsun, gülməli gəlir. Avropa İttifaqı sən üzvlüyə qəbul olmağa yalvarır ki, tamam, müzakirə edəsən, yoxsa yox. Krabs City Hall terrorunda yaralananlardan biri də dünyasını dəyişib alıb. Terror qurbanlarının hamısına rəhmət diləyirəm. Böyle son olarak bir meseleye de münasebet alalım kısaca olsa. Bu terör tehditlerini terörden başlamadı daha doğrusu teröre geldi Ben. söhbətimizin sonunda. Bu Rusya'da olan büyük ticaret mərkəzləri var. Azerbaycanlılara məxsus Ben. olanların da sayı çoxdur. Yani bu ve diyecek olmadı bilir hamısını. Bunlarla bağlı təhlükəli məqamlar, mesela böyle gözlemek olar mı? Terör hadiseleri tehdit kimi. Yoksa artık Mən Rusiyada mesaj kimi terrorun olur. hədəfinin Azərbaycanlılar olduğuna veya başqansa bir millet olduğuna daha çok vurgu salmanın tərəfdarı deyiləm. Rusiyada terrorun hədəfi daha kütləvi insan toplaşdığı əraziler ola bilər. Və onlardan biri kimi de, qeyd Bazarlar. elədiyimiz kimi, Crystal Kristal Hall. Hall, City Hall Krakus City Hall. seçilmişdi. Bəli, City Hall seçilmişdi. Yani növbəti ünvanlarda dediğiniz kimi daha çox Azərbaycanlıların veya danışdığımız kiçik ve orta iş adamları qismində çalışdığı Rusiyanın kütləvi bazarlarında ola bilər. Çünki orada da sadə vətəndaşların daha çox gediş gəliş olan yerdir. Müasir ticaret mərkəzləri de ola bilər. Veya xəstəxanalar, məktəblər, universitetlər, metro stansiyaları belə yerlər ola bilər. Ama yine deyirəm, çok təəssüflər olsun ki, bu terroru törədənlər onu hansısa xalqların adına bağlamanın həm də növbəti elə bir problemin içərisində yeni bir problemin əsasını qoyurlar. Ama belə
biraz ayaq-sayaq olmaq lazımdır. Azərbaycan da terrora dəfələrlə məruz qalmış ölkə olubdur və bu terror törədənlərin belə deyək də kimliyini bilsək də bəzən dövlət o məsələləri daha gərgin fazaya keçməməsi üçün o istiqamətdə daha geniş açıqlama vermirdi. Amma terroru törədən özü bir qurbandır. Əsas o terrorun arxasında duran qüvvələrdir və bu baxımdan da mən dünyamıza yekunda bir sülhəmin amanlıq arzulamaq istəyirəm, barış arzulamaq istəyirəm. Çünki həqiqətən insan bu dünyaya bir dəfə gəlir və bu dəfə də gəldiyi həyatdan zövq alaraq, sevə-sevə yaşaması daha gözəl olardı. Nəinki hansısa şizofrenik hərbinə gəl çıxmış ambisiyoz insanların və insanlıq sifətini itirmiş məxluqların o xəstə təfəkkürünün qurbanlarına çevirərək özünü və başqalarının həyatını yarı yolda saxlayacaq kimi hadisələrə əvaz verməməsini istəyirəm. Evet, çok teşekkür ederim Tarih Bey, davetimi kabul edip birlikte geldiniz. Ben size teşekkür ederim ve değerli izleyicilerine de teşekkür ederim. Evet, Tarih Bey'in sözünü güldürdü. Yani insan bir defa gelir, çok da uzun yaşamır. Yani bu son vaxtlar elə bizim mövzumuz aslında o da qida terrorudur. O da terrorun bir növüdür. O kadar zararlı maddeler bədən bir yerdir ki 60-65 yaş o tarafa geçmək olmur. Baxmayaraq bizim pensiya yaşı 65'dir. Deyirlər ki daha çok yaşıyorsunuz ama elə bu bizim dediğimde at yerlerimizden biri de qəbristanlıqlardır. Qəbristanlıqlara yaxınlarını yad eləməyə gedəndə baxırsan, hamısı 50, 55, 60, yəni belə o qədər də şeydir. Dəyərli Cəbhə TV izləyiciləri, biz izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Belə ki, bəyanı paylaşmağı, rəy yazmağı, fikirlərinizi rəy bölməsində yazmağı unutmayın. Bu günlə həm də siz Cəbhə TV-yə dəstək olmuş olursunuz. Sağ olun, növbəti yayımlarda görüşənədək.